Bismillahirrahmanirrahim. Assalamu alaikum ve rahmatullah ve barakatuh. Hörmətli tamaşaçılar, İslam Dünyası proqramında hər birinizi salamlayırıq və sizə hər birinizin vaxtınız xeyir olsun söyləyirik. Beləliklə, bugündən etibarən İslam Dünyası proqramında biz dinimiz İslamın gözəl mahiyyətini açıqlayacaq, bu dinin nə dərəcədə insanlara böyük xoşbəxtlik və səadət nəsib etdiyini sizlərə çatdırmağa çalışacaq. Uca Allah bu işdə bizə və sizə yardımcı olsun. Bugünkü verilişimizin qonağı ilahiyyatçı Yaşar Qurbanovdur. Yaşar mənim, xoş gəlmiş studiyamıza. Çox sağ olun, təşəkkür edəm. Uca Allahdan arzum odur ki, bu cümə günündə Uca Allah hər kəsin duasını qəbul etsin, hər kəsin evinə sevincli, xoşbəxt bəxş eləsin, xoşbəli bəxş etsin, hər kəsin Uca Allah dualarını qəbul etsin, ruzlarını bol etsin və bu cümə günü, mübarək cümə günündə hər kəsi salamlayıram və hər kəsin cüməsi mübarək olsun. Təşəkkür edirik və onu da qeyd etmək istəyirəm ki, bizim birinci buraxılışımızda, birinci proqramımızda toxunacağımız mövzu İslam dininin bəşəriyyətə verdiyi tövbələr, İslam dininin digər insanlara, digər dinlərin nümayəndələrinə olan münasibətini açıqlamaq və İslam dininin insanların həyatında, insanların məişətində nə cür rol oynaması haqqında olacaqdır. Beləliklə, Yaşar mənim, söz sizindir. Buyurun. İlk öncə, İslam dini rəhmət dinidir. İslam dini sülh dinidir. Yəni, bu mövzu ilə başlayaq. Yəni, çünki Quran Allahın insanlara yol göstərən bir kitabıdır ki, Allah bu kitabında gözəl əxlaqı əmr edir. Bu gözəl əxlaq nədir? Yəni, gözəl əxlaq əsasında həqiqətən İslam dini insana sevgi, şəfqət, xoş niyyətlik, xeyirxahlıq, ədalət və mərhəmət kimi anlayışları öyrədir. Yəni, ərəb dilində İslam dini sülh sözündən gəlir, yəni salamatçılıq sözündən gəlir. Ona görə də İslam dini əlbəttə ki, mərhəmət, şəfqəti əks etdirən insanlara rahatlıq və sülh dolu bir həyat bəxş etmək üçün Allah tərəfindən göndərilən bir dildir. Allah da Quran-ı Kərimdə İslam dininin rəhmət dini olması, İslam dininin gözəl dini olması barəsində çox gözəl buyurur. Allah da Ya eyyuhəllədinə əmənu, ey iman gətirənlər, hamınız bir yerdə sülhə, İslama gəlin, şeytanın yolu ilə getməyin. Çünki o sizin açıq-açıqar düşməninizdir. Ayədən göründüyü kimi, yəni bu ayə Əl-Bəqərə surəsi 208-ci ayda altı buyurur ki, İslam dini insanları əmin-amanlığa çağırır, yəni Quran əxlaqına çağırır. İnsanlar bir-birləri ilə gözəl yaşamalıdır, gözəl tərzdə həyat qurmalıdır. İnsanlar bir-birinə qarşı sərt olmalı deyil, insanlar bir-birinə qarşı pis baxmalı deyil. Quran əxlaqı da budur. Yəni bir müsəlman cəmiyyətdə qonşuları və digər insanlar, istər müsəlman olsun və istər qeyri-dində olsun, onlarla mehriban və ədalətli davranmağa çalışmalıdır. Çünki Allah da Quran-ı Kərimdə digər ayədə buyurur ki, yer üzərində fitnə fəsad törədməyin. Yəni Allah da Quran-ı Kərimdə bunu özəlliklə əmr edir və buyurur ki, Allah Allah fitnə fəsadı sevməz. Belə çıxmır amma ki, hər bir özünü müsəlman adlandıran şəxsin üzərində belə bir öhdəlik var. Öz əxlaqı ilə yaxınlarına, doğmalarına, ətrafında olan insanlara, heç yaxınları olmasın, kənar insanlar olsun münasibətdə ilk növbədə öz əxlaqını göstərməlidir. İslamın gözəl mahiyyətini açıqlamalıdır, çatdırmalıdır və unutmamalıdır ki, onun İslamı daşıdığı üzərində bu ad onun dininin göstəricisidir münasibətdə. Şək yoxdur, hər bir müsəlmanın bu üzərinə düşən vacib Uca Allahın buyurduğu əməllərdən birisidir. İslam dini sevgi, mərhəməti, sülhü əmridir. Nəyə görə biz bu mövzu ilə başladıq və nəyə görə bu mövzuya toxunduq? Çünki, bilirsiniz, bəzən görürsən ki, bəzi insanlar İslam adından istifadə edir, İslam dinini pis formada təqdim edir və yaxud da ki, yanlış, necə deyərlər, terrora başvurur, terror çirkin hadisələr törədir, din cinsanları öldürür. Yəni, agresivlik dini kimi göstərirlər. Agresivlik dini kimi göstərir və o çirkin əməllərini deyərlər, elə zənn edirlər ki, bu İslam dinində var. Əksinə, İslam dini terroru, İslam dini fitnə fəsadı, İslam dini insanlara qarşı pis baxmağı, bütün bunları qadağan edir. Çünki İslam dini sülh dinidir. Baxın, Peyğəmbərimizin, mən bir hədisini qeyd etmək istəyərdim, çox yerinə düşərdi burada. Yəni, baxın, Peyğəmbərimiz nəinki müsəlman, hətta bir cəmiyyətdə əgər onun qonşusu və yaxud da ki, digər dinə mənsub insanlar yaşayırsa, onlara hörmət etməlidir, onlara toxunmalı deyil. Əminəmallığı qorumayıb da buyurur hədis-i şərif Peyğəmbərimiz, kim bir zimmini, yəni müsəlmanlar içərisində yaşayan qeyri-dinə ibadət
edən bir insana toxunarsa və ya onu öldürməyə qalxarsa, o cənnətin qoxusunu belə görməyəcək. Çünki İslam dini qadağan edir. İslam dini rəhmətdir. İslam dini gəlib ki, insanlar xoşbəxt olsun, insanlar sevinsin. İslam dini gəlməyib ki, kimlərsə narahat olsun və ya da kimlərəsə pis gözlə baxılsın, kimlərəsə təzyiq olunsun, kimlərəsə yəni pis sözlər deyilsin. Əksinə, çünki nəyə İslam dininin əsas məqsədi, İslam dininin əsas gözəlliyi budur ki, İslam dini insanlara mehribançılığı, gözəl əxlaqı buyurub. Çünki necə ki, hədis-i şərif Peyğəmbərimiz buyurur ki, mən innəmə bu'ithu li'tammima makalimal əxlaq. Mən insanlar içərisinə gözəl əxlaqı tamamlamaq üçün göndərildim. Və gözəl əxlaqlı olanınız axirətdə Allah dərgahında mənə ən yaxın olanınızdır. Bunu Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədis-i şəriflərdə dəfələrlə vurğulayıb. Əsasən də ki, fitnə fəsadı törədməyə toxundu. Bu çox önəmlidir. Çünki bəziləri görürsən İslam dinini yanlış anlayırlar və ya da İslam dinində bilikləri azı görürsən ki, digər insanlara pis baxır və ya digər insanlara kafir damğası vurur, digər insanları nədəsə ittiham edir. Bu doğru deyil. Əksinə, Allah da Quran-ı Kərimdə buyurur ki, o kəslər ki, cəza ancaq insanlara zülm edənlərə, yer üzərində fitnə həsad törədənlərə verilər. Məhz belələrini şiddətli əzab gözlər. Yəni o kəslər ki, yer üzərində fitnə fəsad törədir, istə yaşadığı cəmiyyətdə əmin-amanlığı pozur, insanlar arasında fitnə salır. Bunları Allah Taala hətta cəhənnəm əzabı ilə qorxudub ki, belə əgər müsəlmanda bu çirkin əxlaq varsa, bu işlərdən çəkilsin. Çünki İslam dini sülhün və İslam dini əmin-amanlığın mənbəyidir. Və uca Allah, bizə kin-kud öyrətdən, həsəddən uzaq olmalı. Tapşırıb. Bəli, və əsasən də ki, uca Allah fitnə fəsad törədməyi qadağan etmişdir. Buyurur, mən bir ayəni qeyd etmək istəyərdim. Çox gözəl bir ayədir. Yəni bu artıq hər bir müsəlman üçün, hər bir insan üçün, Allaha inanan üçün ibrət olmalı. Buyurur ki, Allah da Quran-ı Kərimdə وَالَّذِينَ يَنْقُضُونَ أَهْدَ اللَّهِ مِنْ بَعْدِ مِيثَاقِ Allahla əhd bağladıqdan sonra onu pozanlar. Allahla insanı bağladığı əhd nədir? Gözəl yaşamaq, insanlar arasında fitnə fəsad törədməmək, insanları incitməmək. Allah da əhd bağladıqdan sonra onu pozanlar, buyurur. Allahın birləşdiyini əmr etdiyi şeyləri qırıb dağıdanlar. Allah nəyi buyurur? Hər bir insan cəmiyyətdə digər insanlara, digər müsəlmanlarla qardaş yaşamalıdır, qardaş kimi olmalıdır. Və İslam dininin əsas qonşulardan yaxşı münasibət, qonşularla əlaqələrinin möhkəmləndirilməsi. Əsas qohum əlaqələri, qohum əqrəba, valideyn haqları, ona toxunar hədd Peyğəmbər hədis şəriflərinə və əsasən də ki, qardaşlıq meyarını, qardaşlıq prinsipini unutmalıdır. Yəni hər bir müsəlman, hər bir insan bir-birinə qardaş olmalıdır. Və Peyğəmbərimiz salsam hədis şəriflərdə buna çox önəm göstərir. Qardaşlıq nədir? Yəni mehriban davranmalıdır. Ola bilər ki, insan başqa düşüncəsi var, sənin düşüncəyə uyğun deyil. Və yaxud da inancı var, əməli yoxdur. Və yaxud da sənin inancı var, inancında deyil, başqa şeylər fikirləşir, düşünür. O demək deyil ki, sən ona pis baxmalısan, o demək deyil ki, düşmən gözünə baxmalısan. Əksinə, Allah Qur'an-ı Kərim buyurur ki, ey müsəlmanlar, ey insanlar, qardaş olun, yəni bərabər olun, bir olun və heç vaxt unutmayın. Və buyurur ki, ayənin davamında, yer üzündə fitnə fəsad salanlar isə lənətə düşər olacaqlar. Onları ahirətdə pis aqibət gözləyir. Yəni bunu Allah Qur'an-ı Kərim buyurur. Həmçinin buyurur, Allahın verdiyi ruzidən yeyin, için. Amma yer üzərində öz həddinizi aşaraq fəsad törədməyin. Allah həmçinin Quran-ı Kərimdə digər ayədə buyurur. Yer üzü düzəldikdən sonra orada fəsad törədməyin. Yəni deyək ki, misal üçün hər bir insan hər bir öz vətənində yaşayır, insanlar arasında orada əmin-amanlığıdır. Onun haqqı yoxdur ki, əmin-amanlığı pozsun. Onun haqqı yoxdur ki, terror hadisəsi törətsin. Onun haqqı yoxdur ki, kiməsə canına qıysın, kimisə kafir adlandırsın, kimisə pis ad qoysun, ləqəb qoysun, kiməsə damğa vursun. Əksinə, çünki buyurur ki, Allah həm qorxu, həm də istəklə dua edin. Həqiqətən Allahın mərhəməti yaxşılıq edənlərə çox yaxındır. Allah da Quran-ı Kərimdə bunu özəlliklə vurur. Həmçinin buyurur, yəni Quran-ı Kərimdə digər ayəni mən qeyd edeyim, çox önəmlidir bu. O şəxs ki, ayrılan kimi yer üzərində fitnə fəsad törədməyə, əkini və nəsli məhv etməyə çalışar. Halbuki Allah fitnə fəsadı sevməz. Onu Allahdan qorxun deyildiyi zaman lovalıb onu günah törədməyə vadar edər. Yəni bu da fitnə fəsad törədməyin, yəni bir insanlar arasında pis əməllər törədməyin haram olduğunu buyurur. Həcə buyurun, hədis şərdə buyurur. Peyğəmbərimizin gözəl hədisləri buyurur ki, bu din rahatlıq dinidir. Kim bu dində çətinliyə, həddini aşmağa başvursa, o məğlub olmuşdur. Yəni Allah da dini rahatlaşdırır. Din, İslam dini əksinə xüsusiyyəti odur ki, İslam dini rahatlıq dinidir. Xoş dindir. İnsan Allah da bu dini göndərir ki, insanlar sevinsin, bir-birinə qarşı qardaş olsun, bir-birinə qarşı kin, nifrət bəsləməsin, paxıllıq etməsin.
Həmçinin baxın çox gözəl hədisi mən qeyd etmək istəyərdim. İnnallah rafiqun yuhibbur rifq. Digər bir hədisdə Allah mülayimdir və mülayim olmağınızı sevər. Yu'ti ala rifq ma la yu'ti ala nurf. Allah mülayimliyə görə verdiyini sərtliyə görə verməz. Yəni bir müsəlman digər insanlara qarşı mülayimdirsə, Allah da artıq ona çox nemətlərini vermişdir. Həm də Yaşar müəllim, diqqət yetirək görək, yəni ki, biz bugünkü proqramımızda İslamın gözəlliyindən, onun gözəl xüsusiyyətlərindən danışırıqsa, bu məsələni də qeyd eləmək yerinə düşərdi ki, dinimiz bizim heç bir şey, digər ətrafımızda olan insanlara heç bir şeylə kömək edə bilməyəcəyimiz bir vəziyyətdə, baxın görün, İslamda necə bir gözəlliyi var. Adıca o yaxın olan və yaxud da tanımadığın bir insanın üzünə gülümsəmək, o da bir sədəqədir. Bəli, hədis şərtə buyurur. Baxın, təbii ki, hədisdə deyildiyi kimi, yəni sadəcə bir gülümsəmək insana, bir xoş üz göstərmək ona, bunun özü də bizi də, yəni ki, İslamda vardır və bu bizə tövsiyə olmuşdur Peyğəmbərimiz tərəfindən, əleyhissalam tərəfindən və həmçinin də bir məsələyə də diqqət yetirək ki, Quran-ı Kərimdə də deyildiyi kimi, Rəbbimizin yoluna biz gözəl əxlaqla, gözəl nəsiyyətlə dəvət etməliyik insanları. Nə onları qorxudaraq, nə onları hürküdərək. Sadəcə gözəl nəsihət və gözəl əxlaqla. Çünki əgər biz bu günləri özümüzü müsəlman adlandırılan bir şəxs, əgər digər bir insana, onun inancına, tutalım ki, onun əqidəsinə, onun tutalım ki, tutduğu yola tərs, sərt münasibət göstərsək, təbii ki, hər bir zaman tərs və sərt münasibət adekvat cavab alar. Bəli. Baxın, mən bir hədisi qeyd edeyim. Bu hədis ümumiyyətlə İslam dininin rəhmət dini olması, İslam dininin sevgi dini olması onu göstərir. Buyurur hədis-i şərif Peyğəmbərimiz, Mən hurmə minər rifq. Kim mülayim olmaqdan məhrum olarsa, artıq bütün xeyirdən məhrum olmuşdur. Həmçin buyurur Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, Əgər Allah bir ailəyə xeyir istəyərsə, onlara mülayimlik bəxş edər. Çünki Allah da Quran-ı Kərimdə buyurur ki, وَكَذَٰلِكَ جَعَلْنَاكُمْ اُمَّتًا وَسَطًا Həqiqətən, ey müsəlman, beləliklə sizi bir ümmət etdik, yəni orta ümmət, seçilmiş və orta yolu tutub gedən, həddini aşmayan, ifrat və təfritə varmayan. Yəni, ifrat və təfrit nədir? Misal üçün, dini məsələlərdə görsən ki, bəziləri görsən ki, mən bu etiqaddayam, deməli, digərləri kafirdir, digərləri batil yoldadır, digərləri filandır, düzgün deyil. Yəni, müsəlmanlar heç vaxt qardaşlıq prinsipini unutmalı deyil, bərabərlik, müsəlmanlar içərisində olan o sevgini unutmalı deyil. Peyğəmbərimiz s.ə.v. gəlməyinin, göndərməyinin məqsədi buydu. Buyur Allah Təala Quran-ı Kərimdə, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz səni bütün insanlara rəhmət olaraq göndərdik. Peyğəmbərimiz s.ə.v. nəyə nədir gəldi insanlara? Birliyi, bərabərliyi tanıtdı. Baxın, Peyğəmbərimiz gəlməmişdən, göndərilməmişdən və o dövrdə Məkkədə yaşayan insanlar qızları diri-diri bastırırdılar, qadın haqları yox idi, qadınları yəni bir qız atasından miras ala bilməzdi, mal dövlətinə heç nə qala bilməzdi. Yəni haqları, hüquqları tanınmırdı. Yox idi. Ondan sonra qan tökülürdülər, bir-birlərini öldürürdülər. Peyğəmbər s.ə.v. Allah'a rəhmət olaraq göndərdi və bütün bunlara hamısı qadağan oldu və mehribançılığı yaydı və hətta Allah təala nəyin ki bu buyurdu ki, hətta özü özünüzü öldürməyin. İslam dinin əsas prinsipləri yəni, öldürməyin deyildikdə intihar etməyin. Həmçinin özü özünə zülm etməsi. Özü özünə öldürməsi. Misal üçün görürsən ki, bir çox yerlərə baş verir terror hadisələr, kimsə özünü partladır, digər insanlar öldürür. O düzgün deyil. Əksinə bu öz özünü intihar edən hətta Allah Təala Quran-ı Kərimdə buyurur ki, hədis-i şəriflərdə buyurur ki, kim özünü necə öldürərsə axirətdə də ona cəhənnəmdə elə əzab görəcək. Baxın, yəni İslam dini bütün bunlara, bütün bu məsələləri nəzərə ala buyurub ki, yəni bir insanın canı, malı qorunmalıdır. Hətta buyurur hədis-i şərif Peyğəmbərimiz Bir müsəlmanın qətl edilməsi Allah dərgahında dünyanın dağılmasından daha da ağırdır. Yəni Allah üçün daha da ağırdır bu. Hətta və bir yəni, nəfərin də xilası bütün bəşəriyyətin xilası kimindir? Xilas etmidimi? Yəni bütün bunlar bir necə deyərlər? İslam əxlaqı. Buyurur hədis-i şərif Peyğəmbərimiz yenə sallallahu əleyhi və səlləm buyurur ki: "Lə yəhillu lil-müslimin ən yuravi an muslimin." Baxın, İslam dini incəliyi. Bir müsəlmanın başqa bir müsəlmanı qorxutması halal deyil ona. Haramdır. İcazə vermir, kimsə kimsəni qorxulsun. Kim bizə silah çəkərsə, bizdən deyildir. Yəni, baxın, bunu Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur. Hətta kim bizə deyir, dəmirlə bir qardaşı başqa bir insana dəmirlə işarət edərsə, dəmiri əlindən yerə qoyana kimi mələklər ona lənət oxuyar. Yəni, baxın, İslam dini necə sevgi dini və İslam dini necə rəhmət dini. Bütün bunlar hamısı əlbəttə ki, bizim üçün bir ibrət olmalıdır. Yəni, İslam dini həqiqətən də terror dini deyil. Əksinə, İslam dini sülh dinidir. İslam dini bərabərlik dini. İslam dini sevgi dinidir. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bunu yaşadı. Bu əsasən də ki,
baxın, ölkəmizdə çox yaxşı tolerantlıq var. Tolerantlıq həqiqətən də bir çox ölkələrdə konferanslara getdiyimdə görürəm. Misal üçün, hər bir ölkə görsən ki, öz daxilində olan problemlərdən danışırlar. Yəni, hətta dünya birliyində, belə götürək ki, Azərbaycanı bu tolerantlıq məsələsində digər dünya ölkələrinə, sivil ölkələrə Azərbaycanı nümunə göstərirlər. Nümunə ki, diqqət yetirin ki, Azərbaycanda bu məsələlər necə çözülür. Və mənə gəlir ki, elə İslamın gözəlliyi də bundadır. Nəyin ki, göstərirlər, hətta biz, mən özümdən deyim ki, misal üçün, bir çox ölkələrdə konferanslarda olanda mən özüm bununla fəxr edirəm və bunu fəxr olaraq digər müsəlmanlara söyləyirəm. Misal üçün, bu sahədə konferanslar olanda ki, tolerantlığın önəmi, birliyin, bərabərliyin önəmi, İslamda qardaş olmaq, bir olmaq, bərabər olmaq, fitnə fəsad törədməmək, həmişə Azərbaycan nümunə kimi ölkəmizi biz sevinərək nümunə kimi göstəririk və digər insanlara da bu həqiqətən nümunə olur. Bir çox ölkələrdə olub ki, həqiqətən qibt edirlər ki, sizdə görün necə gözəldir. Yəni, dinindən, etiqadından asılı olmayaraq müsəlmanlar bir yaşayırlar, bərabər yaşayırlar, bir-birlərinə qarşı sevgi var, bir-birlərinə qarşı kin yoxdur, nifrət yoxdur, otururlar bir süfrə arxasında. Elə ölkələr var ki, bu nemətdən, bu tolerantlıqdan məhrumdurlar. Həqiqətən də Allah şükürlər olsun ki, yəni, biz ölkəmizdə bunun olduğuna görə çox sevinirik və misal da göstəririk digər insanlar üçün konferanslarda. Allah şükürlər olsun. Yəni, hər bir müsəlmana da üzərinə düşən vəzifə odur ki, bu tolerantlığı, bu birliyi, bu bərabərliyi qorumalıdır və hər bir gənc İslam dini öyrənərkən bilməlidir ki, İslam dini terror dini deyil. İslam dini nəyin ki terroru qadağan edib. İslam dini bir, necə deyərlər, nə insanlıqlı, hətta bir heyvana belə zülm etməyi qadağan buyurur. Baxın, mən bir məsələni oxuyardım. Bu çox bir gözəl bir hadisədir. Əvvəlki ümmətlərdə baş vermiş bir hadisədir. Peyğəmbərimiz aleyhissalatü vəsəlam buyurur ki, peyğəmbərlərdən birisi bir dəfə bir ağacın altında oturanda, yəni əvvəlki olmuş peyğəmbərlərdən söhbət açıq peyğəmbərimiz, həmişə peyğəmbərimiz sallallahu belə misallar çəkərdi insanlar oturanda ki, əvvəlki peyğəmbərlərin əxlaqını nümunə kimi hətta göstərərdi. Buyurur ki, bir peyğəmbərlərdən birisi ağacın altında oturarkən bir qarışqa onu sancı və qəzəblənir və öz ətrafında olan dostlarına əmr edir ki, nəyin ki o qarışqanın yuvasının hamısını dağıdırın və yandırın. Allah təala da ona vəhiy elədi ki, sən deyir, bir qarışqaya görə Allahı zikredən gör nə boyda bir toplumu məhv elədin və qadağan etdi Allah təala. Həmçinin də Yaşar müəllim, əgər biz bugünkü proqramımızda, ilk proqramımızda İslamın gözəlliklərini, incəliklərini, onun nə dərəcədə mərhəmətli, rəhimli və şəfqətli bir din olmasını çatdırmaq istəyiriksə tamaşaçılarımızın nəzərinə, mənə gəlir ki, Peyğəmbərimiz və sallallahu əleyhi və səlləmın bir hədisini qeyd etmək yerinə düşərdi ki, o körpə uşaqları ki, ağrına basıb öfdüyü məqamda bir bədəvi ərəb söz söylüyür ki, mən bu yaşa çatdım, amma uşaqlarımı bir dəfə də olsun öfədim. Çox gözəl bir cavab verir ona Peyğəmbər Əfəndimiz, qeyd edir ki, əgər sənin qəlbində mərhəmət yoxsa mən nə edim? Və sənin qəlbində mərhəmət yoxsa mən nə edim? Hətta həmçinin hədis-i şərif Peyğəmbərimiz buyurur ki, Allah Tealanın 100 rəhməti vardır və ondan bir rəhmətini yer üzərinə indirib ki, bununla insanlar və bəşəriyyət, bütün Allahın yaratdıqları bir-birinə qarşı rəhimli olsunlar. Və 99 adını isə axirətdə möminlər üçün saxlayır. Çünki rəhmət uca Allahın kamal sifətlərindən birisidir və hər bir müsəlman da bilməlidir ki, onun Rəbbi rəhimlidir. Deməli, Rəbbimiz özünə rəhimli ad götürübsə, hər bir müsəlman da deməli, öz toplumunda, öz yaşadığı yerdə digər insanlara qarşı rəhmətli olmalıdır. Çünki Allah da öz üçün ad götürüb. Rəhimliyəm mən. Mən insanlara qarşı rəhimliyəm. Hətta buyurur hədis-i şərifdə Peyğəmbərimiz, Ər-Rahimunə yərhəmuhumur rəhmən. O kəs ki, rəhimlidir insanlara, Allah da ona rəhm eləyər. Yer üzərində olan insanlara qarşı rəhimli olun ki, səmada olan Rəbbiniz də sizə qarşı rəhimli olsun. Həmçinin buyurur Peyğəmbərimiz aleyhissalatü vəsələm, Mən lə yərhəmun nəs, lə yərhəmun Allah. İnsanlara qarşı rəhimli olmayana Allah da rəhm etməz. Həmçinin buyurur ki, insanları bir sənə qarşı kimsə bir necə deyirlər, nəzakətsiz davranıb, sənə qarşı səni incidib, onu insanları bağışlamayanı Allah da bağışlamaq. Həmçinin buyurur ki, möminlər bir-birinə qarşı rəhimli olmaqda bir binaya bənzəyirlər, bir cəsədə bənzəyirlər. Hətta hədisdə buyurur ki, bir insanın cəsədinə bənzədir Peyğəmbər. Yaşar müəllim, gündəlik həyatımızdan dəyər götürsək, iki qism insanlara rast gəlirsən. Məsəl üçün, tutalım ki, gündəlik həyatdan götürülən bir hadisə. Bir nəfər digərinin xətrinə dəyib, onun qəlbini qırıb. Və qəlbini qıran adam bir müddət sonra üzrxahlıq eləyir.
öz səhvini başa düşür və ondan üzrxahlıq edir, bağışlanmasını dilir. O adam deyir ki, o adam da söyləyir ki, Allah bağışlayandır, mən nə karayım ki, bağışlamayayım. Həli. Amma digər bir qisim də insan var ki, deyir ki, yox, mən bağışlamıram. Hı. Amma bu məqamda da unutmaq olmaz ki, Yaşar müəllim yəqin ki, mənim bu sözlərimi də təsdiq edir. Qəlbində kin-küdurət olan insan cənnət əhlindən ola bilməz. İnsan yəni, qəlbi saf olmalı, çünki Allah Quran kəri buyurur, İllə mən ətallaha bir qəlbin səlif. Yəni cənnət kimlər üçündür, Allah rəhmət kimlər üçündür? Təmiz, saf. Qəlbinə gələn, ürəyinə gələn, saf qəlbinədir. Alimlər bunu açıqlayırlar ki, həmin insanın qəlbində, yəni necə deyirlər, kin küdrət yox, paxıllıqdır, həsəddir, nifrət yox, insanlara qarşı xoşgörü, insanlara qarşı sevgi ilə yanaşır, insanlar onu sevir. Hətta digər hədisdə buyurur ki, elə insan vardır ki, onu görəndə digər insanlar Allahı xatırlayır, onu görəndə din yadına düşür, onu görəndə Allahı zikr edilmiş. Çünki nəyə görə? İnsanlara gözəl tövsiyə edir və insanlara qarşı qəlbində kim yoxdur. Və bir hədisə mən qeyd edeyim bununla uyğun olaraq, çünki İslam dini böyük, balaca, hər kəsə qarşı rəhəmli olmaq və onları sevməyi buyurur. Buyurur hədis-i şərifdə Peyğəmbərimiz Həzrət Əlindən gələn bir Ləysə minnə mən ləm yuvaqqir kəbir. Yəni, böyüğümüzə, yaşlımıza hörmət etməyən bizdən deyildir. Balacamıza qarşı rəhəmli olmayan da bizdən deyildir. Yəni, görün nədir? Böyüklərə qarşı hörmət, yəni axsaqqala qarşı hörmət, valideynə qarşı hörmət, yaxşı insanlara qarşı hörmət, onları incitməmək, onlar hətta sənə qarşı nəzakətsiz davransa belə, bir qüsuru olsa belə, müsəlman çalışmalıdır ki, onlara qarşı gözəl xoşgörü, gözəl rəftar edir. Çünki hədis şərifdə buyurur, digər bir hədisi mən buyurum, çox gözəldir. Bir gün Peyğəmbər s.ə.v yanına gələrkən, siz də o hədisi qeyd elədiniz, bu hədisin başqa bir formada rivayət olunur. Bir gün Peyğəmbərimiz s.ə.v görür ki, uşaqlarla oynayır. Hətta Peyğəmbərimiz s.ə.v nəvələrini çox sevərdi. Peyğəmbər s.ə.v nəvələr Həzrət onları öpərdi, qucaqlayardı. Peyğəmbərimiz s.ə.v bir gün uşaqları öpəndə bir nəfər ərəblərdən birisi gəlir. Deyir ki, ey Allahın Rəsulü, sən uşaqları öpürsən, Peyğəmbər s.ə.v çox gözəl cavab verdi ona. Demədi ki, sən niyə bunu etsin? Dedi ki, o kəsin ki, Allah qəlbindən rəhmət alıbsa, o insan deyir, yəni bədbəxt insandır, doğru yolda deyil. Çünki bu Allahın bir rəhmətidir. Yəni insanlara qarşı gözəl rəftara davranmaq, uşaqlara qarşı necə rəftara davranmaq. Yəni baxın Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hətta nəyin ki, mən əvvəldə qeyd etdiyim bir rivayəti qeyd etmək istəyərdim. Çox gözəldir bu. Bu Abdullah ibn Cəfərdən gəlir rivayət olur. Bir gün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinədə gəzərkən bir xurma bağının yanından keçir. Xurma bağının yanından keçərkən görür ki, bir dəvə inildəyir və gözündən yaş gəlir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm elə bil ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə şikayət edir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm alnına əl çəkir, gözünün yaşını silir və deyir ki, bu dəvənin sahibi kimdir? Bir dənə gənc gəlir həmin xurma bağçasından. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahdan qorxun. Allah təala sizi bu heyvanları gözəl formada istifadə etmək üçün yaradıb. Allahdan qorxun. Yəni əziyyət verməyin. Çünki o mənə şikayət etdi ki, sən onu ac qoyursan və sən onu yorursan. Həmçinin bir məsələyə də Yaşar mənim toxunaq, yəni ki, bugünkü durumumuzda çox önəmli bir məsələdir. Əziz tamaşaçılar, İslam əxlaqı, İslam davranışı bizə bütün peyğəmbərlərə gözəl zəndə olmağa, onlar haqqında gözəl fikirləşməyi əmr edir, tövsiyə edir. Çünki diqqət yetirsək, peyğəmbərlər hamısı Allahın ən sevimli qullarıdır. İstər Musa əleyhissalam, istər İsa əleyhissalam, yəni bütün peyğəmbərlərə qarşı gözəl zəndə olmaq, onlar haqqında yaxşı fikirdə olmaq və onları Allahın sevimli qulları, bəndələri kimi qəbul etmək hər bir müsəlmanın üzərində vacibdir. Baxın, əxlaq barədə yəni üzr istəyirəm. Yəni bu da bir İslam əxlaqıdır. Bu yanaşma tərzi də İslamda. Bu İslam əxlaqı barəsində ümumiyyətlə İslam əxlaqı ona sarılmaq Allahın haqqını və insanların haqqını vermək deməkdir. Biz bir veriliş, bir proqram çərçivəsində İslam əxlaqının, İslamın digər insanlara qarşı, yəni tövsiyə etdiyi davranışı, bu əxlaqı, bu gözəlliyi bir proqram çərçivəsində hamısını çatdıra bilmərik tamaşaçılarımıza. Çünki mənə elə gəlir ki, bunun üçün biri yox, yüzlərcə bəlkə də verilişlər hazırlamaq lazımdır. Amma biz bugünkü proqramımızda çalışdıq ki, kiçicik də olsa bu haqda sizə məlumat verək. Və sonda onu da qeyd etmək istəyirəm ki, bayaq Yaşar müəllim də o məsələni qeyd etdi. Sonda hər birinizə mən Peyğəmbərimiz Muhammed və sallallahu əleyhi və səlləmın gözəl örnək ola biləcək əxlaqını hər birinizə arzu edirəm və
qeyd olunduğu kimi, yerdə Allah Teala'nın yaratdığı məxluqatlara qarşı mərhəmətli, rəhimli, şəfqətli olun ki, o da sizə qarşı mərhəmət göstərsin. Allahı yada salın ki, Allah da sizi yada salsın. Yaşar bəyim, təşəkkür edirəm. Çox sağ olun. Beləliklə, İslam Dünyası proqramı bugünlük buradaca yekunlaşır. Çox sağ olun. Diqqətinizə görə gələn görüşlərə dək. Assalamu aleykum və rahmatullah, barakatuh.